Deyir ya Ali, innəli kulli zəmmin tövbətən. Bütün günahların tövbəsi var. Tövbədən burada məqsəd budur ki, yəni bütün günahlardan xilas olub tullamaq olur onu. Tövbə burada qayıtmaq mənasındadır. Bütün günahlardan qayıtmaq olur. Yeganə bir dənə günah var, ondan qayıtmaq olmur. Gərək onu kötücünlə qırasan, tullayasan, yoxsa qayıdan mümetsən. Amma nədir deyir? İlla su əl-xulq. Bütün günahlardan qayıtmaq olur, bir dənə bəd əxlaqdan, pis əxlaqdan qayıtmaq olmur. Fə innə sahibəhu kullama xərəcə ən zəmbin dəxələ fi zəmbin. Onun sahibi, yəni bəd əxlaq adam, hər dəfə bir dənə günahdan çıxdı, tövbə elədi, ikinci günahı aparacaq. Niyə bəd əxlaq, dəxlaq aparacaq onu? Bəd əxlaqın, özün kötücündən təmir eləməsin, düzəltməsin, onun tövbəsi, ondan qayıtmaq mümkün deyil. Bilirsiniz de o məazın məsələsi. Məaz Ühüd müharibəsində bilirsiniz. Bilmirsən? 50 dəfə mən demişəm mənbərdən, qardaş canı. Məaz idi, elə deyir. Məaz Ühüd müharibəsində sinəsindən ox dəymişdi. Bir təhər çıxartmışdılar onu. Yaşayırdı yavaş-yavaş. Bir dəfə həyətdə yatmışdı, belə də yerdə, şey, torpağın üstündə, ağacın altında. Qoyun idi, ya keçi idi, nə isə, gəldi bunun yanından kisində hürkdi, əyğı ilə bunun yarasını qopartdı, bir şeydə yox idi onda, hə, əyğı ilə yarasını qopartdı, bunun yarasından qan açıldı. Həzrət Peyğəmbər də gəldi iadətinə, qaydanda dedi ki, da bunun saatları qalıb, məazından vidalaşmalı yox, gəldi evə, evə gəldi bir miqdardan sonra, dedilər, ya Rəsulallah, məaz dünyasını dəyişdi. Dəyişdi, Həzrəti Peyğəmbər çıxdı. Çıxdı, getdi, ora çatandan sonra Həzrəti Peyğəmbərin başmaqlarını gətdilər, verdilər. Elə sürətlə gedirdi, başmaqları çıxdı, ayağından qayıdıb geymədi. Məlum, apardılar, bastırdılar məazı. Həzrəti Peyğəmbər oradan qaydanda Peyğəmbər titrədi. Səhabələr saxladı, dedi, ya Rəsulallah, sənə bir neçə dənə sualımız var. Dedi, buyurun. Dedi, niyə evdən çıxanda o cürə qaça-qaça gəlirdin və əyəqqablarım da çıxdı qaldı yolda. Dedi, mən çıxdım çölə, gələn məazın qusluna, gördüm yerlə göyün arası doludu mələklə, məazın quslunda iştirak eləməyə gəlirlər. Qaçdım ki, mən də çatım. Və indi orasını nə təhər yapışdırırsınız, bilmirəm. Hə? Dedilər, ya Rəsulullah, çöldə qalmışdın axı. Dedi, bir dənə yer qaldı, gördüm Cəbrəil yazıq-yazıq baxır üzümə. İştirak eləmək istəyir orada. Dedim ki, gəsən iştirak elə orada. Cənab Cəbrəil də deyib ki, ya Rəsulallah, mən 5 dənə şöyə görə istərdim bəni Adəmdən olan bu qədər əziyyətləri çəkəm. Bir cəmaat namazında iştirak eləməkdən ötürü. Bir də təşkil cənazədə meydə qusul verib bastırmaqda. O birisilərlə işim yoxdur, bu qədər savabı var. Dedi, çöldə ona görə qaldım ki, yerimi verdim qardaşım Cəbrəilə. Qardaşlıq haqqına görə mənə istifadə edir. Dedi, qardaşlıq haqqında bunu ver mənə. Bu məazın fəzilətinə bax, ha. Bildiniz? Deyir, bə, ya Rəsulallah, indi niyə titrədin? Dedi, məazı qəbir sıxdı. Gör nə gündür, cabiz. Dedi, məazı qəbir sıxdı. Dedi, ya Rəsulallah, o adam ki, o qədər fəziləti var idi, Allahın Rəsulu əyğyalın qaçdı onun qusluna. Allahın Rəsulu belə elədi, mələklər yer göy hamısı doluydu onun qusulunun iştirakında və bu nə günahın sahibi idi ki, onu qəbir sıxdı, dedi, evdə bəd əxlaq idi. Tünt danışırdı ailə ilə uşağına, mənə bir çay verin. Hə, mənim köynəyimi nöç diləməmisiniz? Ay, kim sənə borcludur köynəyi ütüləməyə? Ütülü köynəyə giymək istəyirsən, zəhmət çək, götür ütünü ütülə. Elə deyir az bəxtiyar. Niyə belə eləyirsən? Sərf eləmir? Denən elədir. Elədir. Heç kim heç kimə borclu deyir. Nə adamın oğlu, nə adamın qızı, nə adamın yoldaşına. Heç kim borclu deyir sənə köynə ütüləməyə. Ütüləyirsə Allah atası rəhmət eləsin. Dədəsi ilə nənəsinin ruhuna iki dənə salavat zikr elə ki, belə bir adam tərbiyə eləyib, göndərib, sənin abruyu qoruyur. Səni adam içərisində səliqəli çıxardır. İndi bir dəfə ütülənməyib, ya bir dəfə yemək şey olub, mən tezdənlən axşama qədər çöldə nökərçilik eləyirəm, əlimə baxın, Allaha nə cavab verəcəksə, hələ yemək hazırdır. Sən elə
Zaten onu eləməlisən də. Eləməcənə. Biri-birindən tut, dedi ki, tutum qulağımdan səni gəzdirəcəm bütün dağı dərhənimdə. Güldü, dedi, nə gülsən, dedi, sən də məndən gəzətsən də. Dedi, sən də məndən gəzətsən. İndi işləməyətsən, sən də az qalatsan, elə deyir. Borcu yoxdur ki bir adamın sənə, sənin borcunu da eləmək. Hə, o deyir, niyə hazır deyir. Həzrəti Rəsulullah dedi ki, dedi evdə bədəxlaqdır. Bu səhabə də təəccüb elədi. Məazax, o cürə bədəxlaq tanımırlar. Həzrəti Rəsulullah izah elədi. Dedi o sözü ki, biraz yumşaq deməlidir, biraz bərtdən deyirdi. Görürsün, eynir adamı, ona boyda fəzilət onun qabağını ala bilmir. Qəbir sıxır onu. Məlum. Ona görə deyir ki, hər bir günahın tövbəsi var, bədəxlaqlığın tövbəsi yoxdur. Gərək onu kötüyündən qazıb atasan. Allah Muhammed, Ali Muhammed xatirinə bizi özü bəyənən əxlaqlı insanlardan qərar versin.